Ağdamda yerləşən Türkiyə-Rusiya birgə monitorinq mərkəzi bu gün fəaliyyətini dayandırıb. Bu münasibətlə Azərbaycan Müdafiə Nazirliyinin təşkilatçılığı ilə Türkiyə-Rusiya birgə monitorinq mərkəzində təntənəli mərasim keçirilib. Qeyd edək ki, Türkiyə Respublikası ilə Rusiya Federasiyası arasında imzalanan memoranduma əsasən Qarabağ bölgəsində atəşkəs rejiminə nəzarət etmək və qanun pozuntularının qarşısının alınması məqsədi ilə 2021-ci il yanvarın 30-da Azərbaycanın Ağdam şəhərində Türkiyə-Rusiya birgə monitorinq mərkəzi yaradılıb. 2023-cü ilin 19-20 sentyabr antiterror əməliyyatı nəticəsində Azərbaycan suverenliyini bütün ölkə ərazisində bərpa edib. Bununla əlaqədar Rusiya sülhməramlı kontingenti bir neçə gün əvvəl Qarabağ bölgəsini tərk etməyə başladığından birgə mərkəzin fəaliyyətinə də ehtiyac qalmayıb. Onu da əlavə edək ki, Ağdamda yerləşən Türkiyə-Rusiya birgə monitorinq mərkəzinin fəaliyyətinin dayandırılacağı barədə Türkiyə Milli Müdafiə Nazirliyi aprelin 18-də məlumat yaymışdı.